Salam mələküm qardaşlar, salam mələküm Azərbaycan xalqı, salam mələküm ağdamlılar. Allah sizlərə dəyməsin. 3 ildir hamınız burada bir yerdə əl-ələ verib yardım edirsiniz, əl tutursunuz, əl tutan əlləriniz var olsun. Bütün büyük günümüz qardaş Azərbaycanda, Magadanda, hansı şəhərdə keçirsə, Qazaxıstanda, hansı Leningradda, hansı şəhərdə gedirsə, buradan elə bir nətərdir, Moskva şəhərindən bütün ağdan biriyin gözünüz aydın olsun deyirik. Allah canınıza dəyməsin, əl tutan əlləriniz var olsun. Var olsun ağdan biriyin. Amin. Sizlərə dəyməsin. Amin. Qardaşlarım damsın, çək. Gün o gün olsun, gün o gün olsun. Gün o gün olsun, hamımız ağırdan bayır çağır. İnşallah. Ad günümüz mübarek. Ad günümüz mübarek. Ad günümüz mübarek. Yaşarınız ağırda keçirdik. Ağırdan da inşallah, ağırdan da. Bakalım ne demiş? Sen bizim bildiğin neler ahim kardeşler, eziyetini çeken kardeşlersiniz. Allah sizlere var edesin senede 44 günü, 44 gününde sencerde olmuşsan, Ağdam Birliği'nin hemşe ve alın yüzsüz herkes, Allah sizlere var edesin. Akşamınız gayr, her birinizi selamlayıram. Allah sizlere, ben hemşe dediğim söz diyeceğim, Allah sizlere birliğimizden, elimizden, babamızdan eski elemesin. Allah hər birinizi var eləsin. Mən burada bir söz demək istəyirəm. Birliyin, yardımın həmişə paliyan çox vaxt mən olduğum üçün insanların fikirləri, insanları gözündə görə mən olmuşam. Bizim birliyi gözləyən insanlar var, gözləyən ailələr var. Bir dəfə geçən ilki Noruz bayram ərəfəsi idi. Hansısa bayram ərəfəsi idi. Bir ailənin yardımın bir iki saat, həmişə saat 5-də elə bir aparıq verirdim. Bu səbəb bir ərtəb işim çox olun, bir iki saat ləngidim. Elə bir saat 7-də apardım, nə o yardımı. Getdim qapına isə bunu çağırdım, çıxdı. Murad dedi, kövrəldi. Kövrəldi, dedi, elə bildim gəlməyəsiniz. Dedi, elə bildim, Ağdam Birliyi gəlməyəcək. Büyüm mənim evimdə uşaqlar aç qalacaq. Amma gəldiniz. Hər ildə o ailənin bazarlığı Ağdam Birliyi tərəfindən sizlərin hesabınıza aparılıbdır. Bu gün aparılacaqdır. O çəkilişdə olubdur da, olmuyordu da. Amma o insan Ağdam Birliyi gözləyir. Hər bayramda Ağdam Birliyi gözləyir ki, onun bazarlığı Ağdam Birliyi gətirib verəyək. Yəni biz fəxr eləməliyik. Biz hər birimiz fəxr eləməliyik ki, biz Ağdam Birliyinin üzvüyük. Biz hər hansı bir yeyib-içmə birliyinin üzvü deyilik, hər hansı bir qrupun üzvü deyilik. Biz
Ağdam severler. Burada görülen oğlanların her birisi Ağdamdan ötəri her türlü əziyyət çəkən qardaşlardır. Allah sizləri var eləsin. Biz bu günləri nə eləmişiksə sizlərin sayənizdə eləmişik. Birliyimizin aqsaqqallarının sayəsində eləmişik. Allah hər birinizi var eləsin. Aqsaqqallar bizim başımızın tacıdır. Burada elə bir oğlan tanımıram ki, aqsaqqala hörmətsizliyə eləsin. Aqsaqqallar bizim başımızın tacıdır. Yəni onların əyəni yerə vurduğu yerə biz başımızı qoyarıq. Onu bizim aqsaqqallar hamısı bilir. Onu demək artıq. Hər birinizi gələ bir daha təbrik edirəm. Hər birinizin gözünüz aydın olsun. İnşallah bir şey də deyim, bizim bu birliyi biz yaradanda birliyimizdə 200-300-ə yaxın üzvləri var idi. Müəyyən səbəblərdən, amma əziyyətin çəkən oğlanlarımız, qaqalarımız, qardaşlarımız var ki, bugün birlikdə döyürlər. Amma onların haqqı var birliyin üstündə. Əziyyətləri var bu birliyin üstündə. Onların hər birinin Allah canlarını sağ eləsin ki, bugün müəyyən səbəblərdən birliyimizdə döyürlər. Amma elə bizdə də siyasətlər lazım gələndə, lazım olan yerdə, lazım olan vaxtı birliyimizin yanındadır. Onların da təbriklərini sizlərə çatdırıram. Onlar da sizin hər birinizi təbrik edir. Bir daha hər birinizi gələ təbrik edirəm. 100 yaşayım. Mən keçə, baba, mən Şahbazınları bilməyənlər üçün deyirəm, balaca oğluyam. Təbrik edirəm. Sən mənim atam olmağını qoyduq qırağa, sən Ağdamın fəxrisən. Sən Ağdamın tarixisən. Və mən fərq edirəm ki, mənim Ağdamımda Şahbaz kimi insan var. Mənim Şahbaz kimi yerim var. O stolda gördüyün aqsaqqallar, hər birini siz Ağdamdan qalan sizlərsiniz. Ağdamı yaşadan. Bizə sizlərdən görmüşük, götürmüşük, bizim boynumuza düşür ki, bizdən sonrakılara etsin. İndi onu nə qədər bacaracaq, onu Allah bilir. Amma siz bacarmışsınız, bizlərə keçirtmişsiniz. O tərbiyənib keçmişsiniz ki, biz bir gün buradayıq. Büyüğümüz Ağdam yumruq üçün birliyindəyik. Sağ ol baba, Allah səni var eləsin. Allah səni başımızdan əsdiyə eləməsin. Allah səni Ağdamımızdan əsdiyə eləməsin. Çox sağ olun, öpürəm mən. Axşamınız xeyir ağam birliyi. Salamlayıram hər bir kəsi. Allah sağa hamınızın canınızı sağ eləsin. Bizim bu bugünkü günümüz mübarək olsun. Gün o gün olsun ki, gələniz bu vaxtı belə bir məclisi Ağdamın pasajının yerində, mehçidin qabanında quraq. Şahbaz mənim, sizi təbrik edirəm. Bütün oturan aqsaqqalların hamısını təbrik edirəm. Hamınızın gözünüz aydın. Allah sağa sizi həm məşə belə bir eləsin. Öpürəm hamınızı. Çox sağ ol, çox sağ ol Rahim. Allah köməyiniz olsun. Bizim gözəl şairimiz Məhəmməd Məllim, Mərzili Məhəmməd Məllim bu günləri burada deyil, amma ürəyimizləndir, o da özbək sözlərini demək istəyir. Buyur Məhəmməd Məllim. Axşamınız xeyir olsun, hər birimizi bugünkü münasibətliyindən təbrik edirəm. Ad gününün, ad günümüz mübarək olsun. Şahbaz müəllimin də ad günü mübarək olsun. Hər birimizə bax, belə gözəl günlər qismət olsun. O gün olsun ki, belə günümüzü bu il keçdi, gələn il öz Ağdamımızda, özümüzün o ürəyimiz istəyən harada istəyirik orada, Ağdamın mərkəzinin hansı bir küçəsi doğru olsun, orada keçirək. Bütün dünyada olan Ağdamları salamlayıram. Rusiyada olanları salamlayıram. Her birinin büyükleri şan günüdü, gözel günüdü. Allah həməşə bax, belə günlər qismət eləsin hər birinizdə. Öpürəm hər birinizi bağrıma basıram. Hər birinizin qarşıda gələn çərçəmənizi də təbrik edirəm. Öpürəm. Çox sağ ol, Məhəmməd müəllim, var ol, Allah köməyin olsun. Həmişə gözəl şeirlərini eşidək. Allah sizlərə uzun ömür, can sağlığı versin. Məni üzrəyə sahib eləyəm, bəxt yadımdan çıxırıq. Biraz həyərlət canlarını deyəm. Mən buradan Mahir qardaşımızı da salamlayıram. Allah onların da həmişə orada mehribançılıqla, Allah talanı onlar zamanında olsunlar. Qərib ölkədədirlər, ilah dəqiqət onların ruhsun bərəkət verir, qazancına bərəkət versin. Onların da bütün haradakı bizim Ağdam birlikləri, ad günümüzü keçirirlər. Hamısını təbrik edirəm, hamısını öpüb bağırma basıram. Üzrünü hesab edin, bəyə xərcan edin, deyə bilmədim. Sağ olun. Sağ olun, mələk. Çox sağ ol, əziz, çox sağ ol.
Bir zəhmət bura buyurardınız. Allah sizləri var edəsin. Yerdən obadan birliyimizdən əsi olmayasız. Bugünkü gün dünyanın çox bir yerində bu adam birliyinin 3 yaşı qeyd olunur. Əzizlərimiz, yaxınlarımız, qıraqda olanlarımız var. Hər birinin ürəyi bizlərləndir, bizləndir. Allah hər birinizi var edəsin. Bizim elə qardaşlarımız var ki, bugünkü gün zindanlı olmağına baxmayaraq elə adamlarımız var ki, onlar da bizim bu birliyimizə dəstəkdir. Yine Tahir Əmin oğlu Zahir qardaşımız, Niyazi qardaşımız, Orxan qardaşımız, Əli qardaşımız, Rəhman qardaşımız, Sadiq qardaşımız. Yəni bu yaxşılarımız içərdə də çoxdur. Allah hər birinin qapısını açsın. Tezliklə onlar da azadlıqda olsun. O ağdamlar ki, hansı ki bu günləri zindandadırlar, bağlı qapı arxasındadırlar, yenə orada olmaqlarına baxmayaraq bu birliyin əri ilə xalqa, millətə öz köməkliklərin, öz dəstəklərin görsədirlər. Halbuki onlar zindandadır. Onlara çöldən yardım lazımdır, dəstək lazımdır. Amma onlar o qədər elini, obasını sevir ki, içəridə ola-ola çöldəkilərə öz köməkliklərini, öz dəstəklərini əsirgəmirlər. Yəni Ağdamın belə oğulları da var. Var olsun Ağdamlarımız, Ağdamlılar. Ağdam o Ağdamdır ki, 7000-ə qədər şəhid veribdi. Ağdam o Ağdamdır ki, muğamı ilə dünyaya səs salıbdı. Ağdam o Ağdamdır ki, böyük-kiçik saymağınla hər bir yerdə seçilibdi, sayılıbdı. Ağdam o Ağdamdır ki, ziyalıları ilə, alimləri ilə həmişə üstə olubdu. Ağdam hər bir aləmdə, hər bir aləmdə üzdə olub, yenə də üzdədir. İstər siyasətdə, istər elə Varavskoy aləmdə deyək, istər dini aləmdə. Bizim Ağdam məcidi SSR-nin dövründə də, məhdudiyyət olan devirdə də öz xalqına, millətinə həmişə xidmət edibdi, məhərrəmliyi məhərrəmli kimi qeyd edibdi, seyidlərinə hörmət qoyub, imamını sahib, peyğəmbərini sahibdir. 124 min peyğəmbərə xatir, imamlarımıza, seyidlərimizin cədlərinə xatir, özü millətimizi qorusun, həmişə dinçlik olsun, əmin-amanlıq olsun. Buyur, Tarık. Salam mələkümünüzə, axşamınız xeyir olsun. Xoş gəlmişsiniz. Hər biriniz Ağdam Birliyinin üzvləri və qeyri Ağdam Birliyinə qıraqdan təkan verən, dəstək olan qardaşlarımız. Hər birinizi salamlayıram, öpürəm, bağırma basıram. Bunu belə deyirəm ki, çəkiliş var. Çəkilişdə o yəqin ki, rastiyyatı olanlar da Ukrayna, Belarusiya, Şvestariya, Germaniya dolan qardaşlarımız da, Qazaxıstan dolanlar da, Fransa dolanlar da, yəni ilk səsimizi oradan eşləyək. Biz dinləyik, biz burada ilk az günü keçirir, sevimşir deyil. Onlar da orada keçirirlər. Hər birindən birini onlayla ilə danışırız və görüntü deyirik. Mən çox şey danışa bilərdim, istəsəydim. Davudar bəlli çox sözləri dedi, lazım olan sözləri dedi, mən ehtiyac bilmədim. Biz də onu bildim ki, onu deyə bilərim ki, Ağdam Birliyi, 3 yaşın mübarək, gün o gün olsun, biri bir deyirəm, onu mən iki deyirəm, o qarğanın arzısı olan kimi, 300 illiyi keçsin, nəticə kötüzəmiz, yazıcalarımız, Allah özünü kütləsin, birini qoy daim yaşasın, öbürə mən birinizi bağırma basıram. Buyurun. Mən də salamlayıram bizim bu Ağdamın
aksakalları, cavanları. Sizlere bak, mənim ucağım kurban olsun. Ay mənim cavanları. Ay Ağdamın qeyrət simvalları. Ay Ağdamın buranmoğulları. Biz bu dünyada göz açıq etməyik. Bilsiniz niyə? Çünki atamızda sizin kimi canavarlar mülk edəcək. Buranmoğullar mülk edəcək. Ağdamı siz yaşadasınız. Allah Teala bizlere de biraz mühlet versin, ömür versin. Gedək Ağdamımıza. Orada o, nəfər deyim, o bayrağı deyim mi, o şuarı deyim, o devizi deyim, sizin əllərinizə təhvil edin, biz gözü açıq etməyək. Sizin hər birinizdə məvzanı qurban olsun. Biz bu günə hasarlıqla yara tutmamışız. Bizim çox çətin günlərimiz olur. 30 il qaşqınçılıqda, vətən həsrətində. Mən bu 44 günü müharibədə o şəhidlərimizin ruhu qarşısında baş əyirəm, qazilərimizin ruhu qarşısında baş əyirəm, şəhid anılarının valideynləri qarşısında baş əyirəm. Bizim birinci vətən müharibəsinin şəhidlərinin, qazilərinin qarşısında baş əyirəm. Bizim bu 44 günü müharibənin şəhidləri, qaziləri bizim Tahir qardaşımızdır, Şahbaz qardaşımızdır, İlham qardaşımızdır, Qələndər qardaşımızdır. Simasında ona bütün qazilərimizin davamçılarıdırlar. Onlardan ruh alıblar, mənəvi ruh aldılar onlar. Allah şakir qardaşımıza dəyməsin. Olur, Qızıl Fotda olan lef yazılarına baxırlar, çəkilişlərinə baxırlar. O canlı döyüşlərdə onlardan ruh aldılar, vətənimizi xilas edədilər, yağı düşmənlə xilas edədilər. Hamımızın gözümüz aydın olsun, Ağdamımız azaddı. Uşağımız azaddı, Qarabağımız azaddı. Günümüzdə hamımıza mənim canım qurban olsun. Gülo gül olsun Ağdamımızda. Doğma vətənimizdə, ata-baba ocağımızda. 50 yaşımızı qeyd edəyək, 100 yaşımızı qeyd edəyək. Bizim Ağdam bu birliyini, bizim övladlarımız, nəvələrimiz davam eləsinlər. Nə qədər ki Ağdamımız yaşayır, Azərbaycan yaşayır. Şahbaz müəllim, səni öpürəm, bağırma basıram. Cavanlara deyirəm, biz şəhər müşahidik də, imarətin yanına yaşayırdıq. Biz şəhər uşaqları hamımız Şahbaz müəllimdən fəxr edirik. Özümüzü oxşatmağa çalışırıq. Şahbaz müəllim qorumsaq bir cavan oğlanıdır. Yerişi, paxonu, nəmrin fələsətləri. Cavan vaxtından da o işin bax belə axsaqqalı qalları bir cavan yaşlar. Şahbaz müəllim öpürəm sizi. Bağırma basıra. Sizi sevməyən bir insan ola bilməz. Olsa da o insan dəyərsiz adamlı ola bilməz. Azərbaycan ola bilməz. Gün o gün olsun sizin ad gününüzü məhləmizdə qeyd edir. Onlar fonu qalmanda bir böyük çağır buna orada edir. Allah sizi qorusun, nəvənizi, nəxsələrinizi qorusun, Allahlarınızı qorusun. Öpürəm ağınızı. 3 yaşımız mübarək olsun, Ağdam birliyi. Ağdam birliyi, Allah sizləri qorusun. Çox sağ olun. Bir daha mən bəyən çıxış eləmişdim. Bir daha mən yenə təbrik edirəm bütün Ağdam birliyinin üzvlərini. Şahbaz müəllimlə mənim aramda azmaz yaş fərqimiz var. Mən hamı bilir ki, qiyaslı kəndindənəm, amma bir ümrəli məktəbdə oxumuşam. Ağdamda bir ümrəli məktəbdə oxumuşam mən. Mən Şahbaz müəllimi vaxtdan tanırım. O oğlu bəyək burada bir çıxış elədi, məni kövrətdi, doğrudan da kövrətdi məni. Apardı məni, o Ağdamı gəzdirdi, gəldi o çıxışı. Şahbaz müəllim, dünyamız gəlinli, gedimli, olumlu, qalılı bir dünyadır. Buna baxmayaraq, məhəbbət üstündə qurulub. Məhəbbət üstündə qurulan dünyanın gözəlliyi sənin olsun, qardaş. Gözəllik nədir? Gözəl iki bədən üzvünün birləşməsidir. Biri göz, biri əl. Gözəlliyi göz görəndə, qəlb duyanda gözəl nur gəlir. Üzə təbəssüm gəlir, dodağa gülüş gəlir. Üzünüz təbəssümlü olsun, dodağınız gülüşlü olsun, gözünüz nurlu olsun deyirəm. Və gün o gün olsun ki, Ağdamımızda, elimizdə, obamızda görüşək. 30 illik bir həsrətə son qoyub, Ağdam ilə görüşməyə gedəcəm. Bu dünyada belə talan olmuyor. Yandaşımı dəyişməyə gedəcəm. Göz açmışam bu məkanda dünyaya. İnsan gərək keçmişini tanıya. Baş çəkəcəm Şahbulaqda qalıya. Pənaxanla danışmağa gedəcəm. Ürəyimdə dil açıbdır arzular. Öz özümdə içimdə bir savaş var. Ağdamımda, imarətdə, adoslar, natabanla deyişməyə gedəcəm.
Ömür ötüb kövrəlmişəm, dolmuşam. Qocalmışam, kövrəlmişəm, solmuşam. Doğranmışam, dilim dilim olmuşam. Bütövləşib bitişməyə gedəcəm. Anam kimi sevmişəm mən Ağdamı. Qibləgahım bilmişəm mən Ağdamı. O torpaqda mən almışam ilhamı. Dahilərlə dəyişməyə gedəcəm. Ömür ötüb xəyallarım dardadır. İllərdir ki, dəhli könlüm dardadır. Heç bilmirəm, düyən könlüm hardadır. Gəlçiliyimlə sevişməyə gedəcəm. Orada mənim ev eşiyim olubdur. Yağı düşmən talayıbdır, soyubdur. Abad yurdu yaman günə qoyubdur. Talan yurda gəzişməyə gedəcəm. Böyümüşəm havasında Ağdamı. Köz qalmayıb sobasında Ağdamı. Ruhlar süzür samasında Ağdamın. Ruhlarla dərtləşməyə gedəcəm. Ağdamımda başladığım həyatı, gəm yükünü daşıdığım həyatı, köçkün vaxtı yaşadığım həyatı Ağdamla bölüşməyə gedəcəm. Yurda dönmək ümidim üzmüşdü. Neçə ildi el obadan düşmüşdüm. Öz bəxtimdən, kismətimdən küsmüşdüm, taliyyəmlə barışmağa gedəcəm. Bilirdim ki, mən qoynuna gələcəm. Göz yaşını yanağından sürəcəm. Ağdam, sənin qucağında öləcəm, torpağın qarışmağa gələcəm. Qiyasız yaminlərdir ki, dözürəm. 30 ildir qəm gölündə üzürəm. Dönüb yurda keçmişimi gədirəm. Zamanımla döyüşməyə gedəcəm. Ağdamımla görüşməyə gedəcəm. Ağdamımla görüşməyə gedəcəm. Arzu edirəm hər birimiz Ağdamımızda görüşək. Çox sağ olun, var olun.